Birləşmiş Ştatlar Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həllinə sadiqdir. Bunu Birləşmiş Ştatların Azərbaycandakı səfiri Robert Sekota deyib. Onun sözlərinə görə, ATƏT-in Minsk qrupunun həmsədrlərinin yaxın vaxtlarda regiona səfəri gözlənilir. Sekota qeyd edib ki, Birləşmiş Ştatlar münaqişə tərəflərini bir araya gətirərək münaqişənin həllinə kömək etməyə çalışır. Səfir eyni zamanda ana mahnı fəaliyyətində yüksək qiymətləndirir. Stat 1999-cu ildən bəri Birləşmiş Ştatlar Azərbaycanda humanitar mina təmizləmə işlərinə 30 milyon dollar ayırıb və Ceyran Çöl layihəsinin təmizlənməsinin ilk 2 mərhələsində aparıcı ölkə olub. Bu, Azərbaycan və Birləşmiş Ştatların birgə uğurla əməkdaşlıq etdiyi sahələrdən biridir. Statın sonu. Eldar Tanrıverdiyev, Bəxtiyar Məmmədov, Azvision TV.